soldan qabırqamla qabırqam qırılıb ürək tərəfdən ağcıyarımıza dəlmişdi. Qismət də girməyib ürəyimə. Murovdağ istiqamətində döyüşlərə atılan Dursun Manaflı bugün qürurla danışır döyüş sərgüzəşlərindən. Ana torpağımızın uğrunda bir gözünü itirsə də vətənə xidmət etdiyi üçün qürur duyduğunu deyir. Mən özüm pis oluram evdə oturmama belə. Nə olur vallahi şükür, bir gözüm görmür, bir gözüm görür. Bu görən gözümdən də yəni ki yenə də icazə versələr mən xidmətimə davam edə bilərəm. Onlar Azərbaycanın qələbəsinin təsadüfü olmadığını bir daha bütün dünyaya sübut etdilər. Atası 1-ci Qarabağ müharibəsində könüllü iştirak edən Dursun, Mübariz İbrahimov postunu azad edərkən yaralanmasına baxmayaraq, yenidən döyüş yoldaşları ilə vuruşmağa davam edib. 26-da iki gözlə baxırdım həyata. İndi biri vətənə qurban olsun. Vətən sağ olsun. Yaşasın Azərbaycan. Yaşasın Cənab Ali Başkomandan. O tarixi yazdı və bizlərin də o tarixdə bir imzamız olmağına icazə verdi. Yəni şadıq. Mən şəxsən fəxr edirəm ki Azərbaycanlıyam. Rəhmətli Mübariz İbrahimov şəhid olduğu postu aldıq döyüşçü yoldaşlarımızla, komandirlərimizlə, qardaşlarımızla bir yerdə. Həmin döyüş 7 saat yarım döyüş oldu orada. Qisasımızı aldıq. Mübarizimizin də qanı yerdə qalmadı. Mübarizlərimizin qanı heç vaxt yerdə qalmadı. Allaha şükür. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizin canını sağ eləsin. Dursunun ailəsi də bu cür şücaət göstərdiyinə görə onunla fəxr edir. İgidin atası hisslərini qəhrəman övlada yaraşar tərzdə ifadə etdi. Oğul vətən üçündür. Sağ olsun devlətimiz ki, bunlara yaxşı qayğı göstərir. Bu yaralanıb gələndən bəri mən devlətin qayğısını həmişə bunların üstündə hiss edirəm. Sağ olsun həkimləri, Nərmin həkim, o biri adlarını bilmədiyim həkimlər, çox sağ olsunlar, minnətdaram. Mənim evladıma yaxşı baxdıqları üçün. Mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Çünki mənim oğlum Azərbaycanın uğrunda bir gözünü qurban verib. Oğul vətən üçündür. Yaxşı sərkərdənin yaxşı əsgər olar. Deməli, bizim sərkərdəmiz yaxşı sərkərdədir ki, belə yaxşı əsgərləri var, qalib əsgərləri var. Mən bunları təbrik edirəm, bütün Azərbaycan xalqını təbrik edirəm və çox-çox minnətdaram hər bir kəsə. Dursun kimi neçə-neçə oğulların sayəsində əldə etdiyimiz qələbənin dəyəri hər bir vətəndaş üçün qiymətsizdir. Bundan sonra onları göz bəbəyimiz kimi qorumaq, gələcək nəsillərə əsl qəhrəmanların şücaətini aşılamaq boynumuzun borcudur.